Bu oyunda daha çok aktif insanlar var. O da Hamid Bey'di, bir de İdris Bey. Ama İdris'i neçə illərdir tanıram, həmişə çox aktivdir, apardırdır və həmişə çox danışır. Bu məni təəccübləndirir. Çox və sizi o qədər də, yəni birinci dəfədir bugün görürəm, çox aktivsiz, çox aktivsiz. Hərdən mənə elə gəlir ki, siz bilmirəm, ola bilsin ki, yanılıram, düzgün demirəm. Yəni bu mənim fikrim. Həmid Bey'e qarşı. Həmid Bey, buyurun. Mən belə deyərdim. Məni bir balaca qıcıqlandıran olur ki, bu məxfilər istəmirəm qalib gəlsinlər. İdris Bey'dir. İdris Bey. İdris Bey'e qarşı. Şanıqan, buyurun. Valla danışığından, hər bir kəlməsindən özlü müdafiə xarakteri daşıyır. Məncə, həmi sənsən. Həmi də qarşı. Özür istəyirəm, belə bir təklifim var, olarmı? Buyurun, görürüm. İdris bəyə səs verək, əgər o məxfi olmasa, sonra məni kənara çox maraqlı təklifim, çox. Əgər məni sakin olmağıma inanmırsınızsa, növbəti hədəf məlum və hər kəs mənə qarşı səs verir. Aydındır, oydum qaydaları var. Tamam. İdris Bey ve Hamid Bey her ikisi danışır, ardından İdris Bey ikinci kere danışır. Buyurun İdris Bey. Müzakirelerde de danışan benim, belayetlerde de danışan benim. Bunu çok, ben de hayatta da danışan benim. Yani, aydınlı bir dakika, dikkat. Ve şimdi siz, söz size verilir. Buyurun, danışın. Ben böyle deyirdim. Yani ben yine de benim teklifim oldu. İdris Bey hedef seçeyim. Kənarlaşdıraq. Əgər məhvi olmasa, məni seçin hədəf və mən oyundan çıxım gedim. Hər kəs mənə qarşı səs versin. Sadəcə elə bir an gəlib ki, çox xahiş edirəm. Yəni, bu səsiniz hər şeyi həll edə bilər. Dinç sakini yola salandan sonra məhvlilər artıq üstünlüyü alacaq və gecə kimi vurmaqla artıq iki dinç sakini uzaqlaşdırmalı olacaqlar. Ona görə dinç sakinlər qalacaq, artıq uzacaqlar. Çox xahiş edirəm. Həmid bəy, xahiş edirəm. Tamam. Demeli ben hürmetli olsun abi. Hamid Bey boyunda mehvidir. Üç ses. Hamı gözünü yumur maskalar üzerinde. Maskalar üzerinde. Ben ne kimi argument getirmeliyim ki siz İdris'i çıkardasınız. Ben size söylerim. Ben 23 yıllık tecrübemden danıştım. Bu insan geceler çok aktifdir. Ben kulağa asırım çünkü görme imkanım yoktu. Ve 3-3'e etmeyin. Kim özünü dinç sakin sayırsa İdris'e el kalırsın. Ve İdris məhfi çıkmasa ben çok güleceğim. Olduğunca çok güleceğim. Ben öyle. Helali biz sizden istifade ettiler. Ben. Nüşabe Hanım'ın uzaklaştırılması için. Şahane Hanım'ı da. Şahane Hanım'ı indi ona göre göstermek. Onu da bulmak için yine de mi? Ben İlahi Hanım'la beraber İdris'e el kaldırmıştı. Şahane Hanım bana destek oldu. Benim. Şahane Hanım benim. Hamid'e karşı ses verdiğine göre Şahane'ni uzaklaştırdılar. Başka sebepler var. Hamid'in altına düştü. Ve bir şey diyeyim çok aşırı. Anar Bey fikir verdiniz ne oldu? İdris'e karşı söylədi ki, İdrisdir, İdrisdən şübhələnir. Ancaq nədənsə səsi İdrisə qarşı vermədi. Məni səhətləyəcəm. Oyunçulardan biridir ki, hansı ki özü məhvi olaraq digər məhvilərə, yəni nə tərqim, oyundan kənarlaşdırır, özü oyunda qalsın, amma ona baxmayaraq, Həmid bəy, danışma olmaz. Fikirləşirəm ki, məhvi ya Həmid bəydir, ya da ki, Anar bəy, digər İki məhvi, digər iki məhvi, yəni oyunda çox az iştirak edirlər, ya Sevda xanımdır, ya da ki, Bağda xanımdır. Və fikiriniz? Fikirim Həmid bəy. Həmid bəyə qarşı, Sevda xanım. Mən də artıq xanımdan mən elə gəlir ki, şübhələnirəm, dəqiq, yəni İdrisdən şübhələnmirdim, sən İdrisdən də artıq biraz başlayıram şübhələnməyən, sonra Xəyandan da başlayıram şübhələnməyən. Sizdən var idi şübhəm bundan da əvvəl emosiyalı çox. İlaha xanım da sadəcə dinləyir, müşahidə edir. Nə bilim, belə fikirləşəndə hamıdan burada şübhələnmə olur. Lalə xanımdan da, Anardan da, Faiq bəydən də hamıdan. Və siz hal-hazırda kimdən şübhələnirsiniz? Mən artıq iki adamdan şübhələnirəm. Kimdən?
Kimi dedi Seyda Hanım? Ama bayağı qeyd elədiyim kimi Xəyam bəyə qarşı. Yox. Həmid. Özür dilerim.